Salam dəyərli izləyicilər, bugün sizlər üçün kətə hazırlayacağım. Çoxdandır bu resepti məndən gözləyirdiniz, ona görə hazırlamağa qərar verdim. Gəlin başlayaq. Əvvəl xəmiri hazırlayıram. 600 qram unu ələmişəm artıq və üzərinə 250 qram soyuq bərkərə yağını sürtgəcdən keçirirəm. Yağı tez-tez una batırıram ki, sürtgəcə yapışmasın. Sonra bu şəkildə əlimlə ovuram. Üzərinə 1 çay qaşığı şəkər dozu, 1 çay qaşığı vanil və halallıq üçün 1 çimdik duz əlavə edirəm. Qarışdırıram. Sonra ortasında biraz yer açıram. Ora bir ədəd yumurta əlavə edirəm. Sonra bir stakan qatığın üzərinə yarım çay qaşığı çay sodası əlavə edib qarışdırıram. Sodanı qatığın içərisində söndürüb onu da bura əlavə edirəm. Ümumiyyətlə, əgər reseptdə qatıq varsa, sodanı sirkə və yaxud limon suyu ilə söndürmək lazım deyil. Xəmiri spatula ilə biraz qarışdırdım. İndi əllə bir yerə yığıram. Çox yoğurmaq lazım deyil. Xəmir hazırdır. Çox yumuşaq xəmir alınmalıdır. Üzərini örtüb təqribən 1 saata kimi soyuducuda dinləndirirəm. İçliyi hazırlayaq. Eyni xəmiri hazırladığımız kimi ələnmiş unun içərisinə soyuq kərə yağını sürtgəcdən keçirirəm. Əlimlə ovuram. Üzərinə şəkər tozu və bir paketdə vanil əlavə edirəm. Vanili başqa sevdiyiniz ədviyyatla da əvəz edə bilərsiniz. Yaxşı qarışdırıram və içliyimiz də hazırdır. Xəmir də artıq dinləndi, iki eyni hissəyə bölürəm. Birini yaxşı büküb yenidən qoyuram soyuducuya, digərini isə yayıram. Xəmiri çalışırıq bacardığımız qədər düz bucaq formasında yayaq. Yuxanın qalınlığı isə təqribən 4-5 mm olmalıdır. Hazırladığım içliyi də iki hissəyə bölmüşdüm. Bir hissəsini buraya əlavə edirəm. Hər tərəfinə yayıram. Kənarlarında biraz təmiz yer saxlayıram ki, bükəndə çox dağılmasın. Və bu şəkildə bükürəm. Ağzı zigzag formasında olan bıçaqla kəsirəm. Yoxdursa, adi bıçaqla da kəsmək olar. Kətələri qalka kağıza sərdiyim listə düzürəm. Üzəri üçün bir ədəd yumurtanı çırpıram və kətələrin üzərinə çəkirəm.
Əvvəlcədən qızdırdığım 180 dərəcəli sobada üzəri 6 yaxşı qızarana kimi bişirirəm. Qətələr hazırdır. Altı və üstü də çox gözəl eyni qızarıb. Biraz istidir, rahat göstərə bilmirəm. Digər xəmiri də bu şəkildə hazırlayıb bişirirəm. Artıq ikinci list qətələrdə bişdilər. Süfrəyə verə bilərəm. Qətələr süfrəyə verildi. Çox dadlıdır. Əgər bəyəndinizsə, siz də hazırlayın. Nuş olsun. Sonda onu da qeyd edim ki, 17 ədəd qətə alındı, əgər kənarları saymasam. Videolarımı bəyənirsinizsə, amma hələ də kanalıma abunə deyilsinizsə, kanalıma abunə olmağı, videolarımı yaxınlarınızla, sevdiklərinizlə bölüşməyi, like edib komment yazmağı da unutmayın.